Gürcüstan Milli Kitabxanasında gənc rəssam Emilia Hüseynovanın Xəyala İlk Addım adlı ilk fərdi sərgisi açılıb. Gürcüstan İncəsənət Akademiyası, eləcə də İnkişaf və Təhsil Mərkəzinin birgə təşkilatçılığı ilə ərsiyə gətirilən sərgidə fırça ustasının 30-a yaxın əl işi nümayiş olunub. Ekspozisiyada təqdim edilən portretlər, natürmortlar, mənzərələr rəssamın özünə məxsus yaradıcılıq üslubundan xəbər verir. Peşəkar rəssamlar, yazıçılar, fotoqraflar və beynəlxalq təşkilatların nümayəndələrinin iştirak etdiyi sərgi maraqla qarşılanıb. Rəng palitrası və çoxşaxəli mövzusu ilə seçilən tablolar sənətsevərlərin diqqətini cəlb edib.